Oğlan narsis, qız isə empat. Ən ağrılı münasibət ssenarisi nümunəsi. Əvvəlcə hər şey çox gözəl olur. Oğlan parlaq, çəkici, gözə görünən. Qız isə canlı, qız hissli. Hər şey çox tez inkişaf etməyə başlayır. Əvvəlcə bu çox maraqlı görsənir. Hətta bir gözəl bir qismət kimi görsənir. Amma bu bir tələdir. Empat saymadan verir, narsis isə alır onun enerjisini, heyranlığını, onun diqqətini. Empat qarşısındakını görür, anlayır və onu xilas etmək istəyir. Narsis isə onu göylərə yüksəldir və birdən-birə dəyərsizləşdirir. Empat özündə günahı axtarır, daha da yaxşı olmağa çalışır, səhvlərini düzəltir. Narsis isə geriləyir, soyuqlaşır, hətta empatı cəzalandırır. Narsis hər zaman haqlıdır. Empat isə daima özünü haqsız, günahkar hiss edir. Bu bir qismə təsadüf deyil, bu ssenaridir. Ən ağırlısı isə ümiddir. Hərdən o keçmişdəki kimi olur. İsti, qayğıkeş, canlı, yanında. Empat buna görə onun yanında qalır. Fikirləşir ki, bəlkə müvəqqəti halda yenə keçmişdəkinə dönəcək. Amma təəssüf ki, narsis dəyişmir. Bir neçə vaxtdan sonra ssenari yenidən təkrarlanacaq, yenə də dəyərsizləşdirilmə və soyuqluq.